Kremlə gecə hücumları ilə bağlı bizdə məlumat yoxdur. Bunu Ukrayna prezidentinin mətbuat katibi Sergey Nikiforov deyib. Prezident Zelenski'nin dəfələrlə qeyd etdiyi kimi, Ukrayna bütün mövcud qüvvə və vasitələrini öz ərazilərini azad etməyə yönəldir. Başqalarına hücuma yox. Bundan başqa terrorçu dövlətin formulu da təcəbbürləndirir. Terror Dnepr-də və Uman-da dağıdılmış evlər, Kramatorsk-da vağzalın raket atəşinə tutulması və digər faciələrdir. Moskvada baş verənlər vəziyyətin açıq-aydın mayın 9-undan əvvəl gərginləşməsidir. Düşmənlərimizdən gözlənilən Fənd Nikiforov bildirir ki